Bugün Azərbaycanda Gənclər Günü qeyd edilir. Bu münasibətlə sizi və bütün Azərbaycan gənclərini ürəkdən təbrik etmək istəyirəm. 25 il bundan əvvəl Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Azərbaycanda Gənclər Günü təsis edildi və o gündən bugünə qədər 2 fevral tarixində biz bu günü qeyd edirik. Ondan bir il əvvəl isə Heydər Əliyevin təşkilatçılığı ilə və təşəbbüsü ilə Azərbaycanda birinci gənclər forumu keçirilmişdir. O vaxtdan bugünə qədər gənclər siyasəti daim dövlətin prioritetləri sırasındaydı və o gündən bugünə qədər bir nəsil dəyişdi və bugün bu salonda oturan gənclər o vaxt ya hələ dünyaya gəlməmişdi, ya da ki, balaca uşaqlar idi. Bir nəsil dəyişdi və Azərbaycan dəyişdi. Və əgər o vaxtki Azərbaycan reallıqlarına nəzər salsaq, görərik ki, o vaxt vəziyyət çox ağır idi. Müstəqilimizin cəmi 6 yaşı var idi. Azərbaycan müstəqil həyata təzə-təzə başlayırdı. Ölkə qarşısında çox böyük, ciddi, fundamental problemlər dayanmışdı. Birinci Qarabağ müharibəsindən cəmi 3 il keçmişdi və böyük ümidlər var idi ki, beynəlxalq aləm, vasitəçilər tezliklə Qarabağ məsələsini həll edəcək, ədaləti bərpa edəcək. Belə ümidlər var idi. Və bütün digər sahələrdə vəziyyət çox ağır idi. Siz gənclər təbii ki, o illəri görməmişsiniz. Ancaq bu bizim tariximizdir və bizdən sonra gələn nəsillər bu tarixi bilməlidir, unutmamalıdır. Çünki məhz düzgün təhlil apararkən, tarixdən ibrət götürərkən, biz inamla irəliyə gedə bilərik. O vaxt Azərbaycan özünü dünya arenasında elə tam təsdiq etməmişdir. Azərbaycan reallıqları demək olar ki, dünya ictimaiyyəti üçün bəlli deyildi və bizə qarşı artıq o vaxt və bugünə qədər fəaliyyət göstərən erməni lobbi təşkilatları Azərbaycan haqqında yalan tərif edilmiş məlumatları ötürürdülər. Və əlbəttə ki, o vaxt beynəlxalq aləmdə layiqli yer tutmaq məsələsi öndə duran məsələlərdən biri idi. İqtisadi vəziyyətə gəldikdə isə, deyə bilərəm ki, o vaxt iqtisadiyyat anlayışı ümumiyyətcə yox idi, çünki Sovet İttifaqı dağılandan sonra Azərbaycanda hələ o vaxt bazar iqtisadiyyatı prinsipləri tam bərqərar olmamışdı. Özəl sahibkarlıq demək olar ki, çox aşağı səviyyədə idi. Dövlət qurumları isə hələ yeni idarə etmə üsuluna yiyələnə bilməmişlər. İqtisadi tənəzzül hər yerdə özünü büruzə verirdi. Və iqtisadi gələcəyimiz də prinsipcə sual altındaydı. Neft-qaz kontraktları təzə-təzə imzalanmışdı. 94-cü ildə bax bu salonda, bax bu yerdə əsrin kontraktı imzalanmışdı və böyük ümidlər vermişdi hamımıza. Ancaq o vaxt bu layihənin icrasını proqnozlaşdırmaq əlbəttə ki, mümkün deyildi. Ümidlər var idi, amma əminlik yox idi. 96-cı ildə Şahdəniz qaz yatağı üzrə kontraktın imzalanması, o da əlavə ümidlər verdi, amma Gənclər Günü təsis ediləndə, 25 il bundan əvvəl, əlbəttə ki, bu layihələrin nə dərəcədə ölkəmizə xeyir verəcəyini heç kim proqnozlaşdıra bilmirdi. Məcburi köçkünlər
yüz minlərlə məcburi köçkün, ağır vəziyyətdə yaşayırdı, öz doğma torpaqlarından qovulmuş insanlar çadırlarda, vaqonların altında, uyğunsuz binalarda yaşayırdı. Yəni, bu idi o vaxtki mənzərə. Üstəgəl, nizami ordu yaradılmamışdı və nizami ordunun olmaması birinci Qarabağ müharibəsindəki məqlubiyyətə gətirib çıxardı. Bütün digər xarici amillərlə yanaşı, Ermənistana göstərilən böyük xarici maliyyə və hərbi dəstəklə yanaşı, onu da deməliyik ki, o vaxt nizami ordu yox idi Azərbaycanda. Bax, belə bir vəziyyətdə Heydər Əliyev Gənclər Gününü təsis edir. Və xatırlayıram o vaxt bəziləri, yəni hakimiyyətdə olanları nəzərdə tuturam, deyirdilər ki, indi bu əsas məsələ deyil, ölkə qarşısında digər vacib məsələlər var. Onlar həll olunmalıdır. Ancaq Ulu Öndər həmişə olduğu kimi uzaq görənlik göstərərək məhz gənclərə üst tutdu, onları dəvət etdi, onlara öz tövsiyələrini verdi və gəncləri gələcək inkişaf üçün artıq təşkilatlandırmaq və hazırlamaq üçün əməli praktiki addımlar atılmışdır. Və əgər biz bu kiçik bir tarixi ekskursa nəzər salsaq, görərik ki, nə qədər Heydər Əliyev haqlıydı. Çünki bugün gənclər, cəmiyyətimizin böyük hissəsini təşkil edən gənclər ölkəmizin həyatında çox önəmli rol oynayır və gənclərin təşəbbüsləri, onların əməyi bugün hər yerdə görünməkdədir. Və əlbəttə ki, yeni nəslin yetişdirilməsi, vətənpərvərlik ruhunda dövlətə sədaqət əsasında yetişdirilməsi Heydər Əliyevin xidmətləri arasında önəmli yer tutur. Bugün Azərbaycan təbii ki, inamla irəliyə baxır, ölkə qarşısında əsas vəzifələr öz həllini tapmışdır. Mən əlbəttə ki, Qarabağ məsələsini nəzərdə tuturam. Digər sahələrdə inamla addımlayırıq. Əlbəttə, son illərin əsas hadisələrini mən sadalamağa başlasam, bir neçə saat vaxt lazım olacaq. Sadəcə olaraq demək istəyirəm ki, indiki gənclər üçün imkanlar təbii ki, daha genişdir və gənclər bu imkanlardan istifadə etməlidirlər. Biz azad ölkədə yaşayırıq, sabitlik olan ölkədə yaşayırıq, özünə güvənən ölkədə yaşayırıq. Biz haqlı olaraq fəxr edirik ki, biz Azərbaycan vətəndaşlarıyıq. Və əlbəttə ki, gənclər həm öz gələcək həyatını düzgün müəyyən etmək üçün və eyni zamanda dövlətə maksimum xeyir vermək üçün fəal olmalıdırlar. Və mən bu sözləri deməklə eyni zamanda Azərbaycan gənclərinə həm ürək sözlərimi deyirəm, həm də ki, təşəkkür sözümü deyirəm. Çünki bir çox hallarda, xüsusilə vətən müharibəsində gənclərin rolu həll edici olmuşdur və biz haqlı olaraq gənclərimizlə fəxr edə bilərik. Bir daha, əziz dostlar, sizi bu hadisə, bu tarix münasibəti ilə təbrik edirəm. Və sözün düzü, öz giriş sözümü burada yekunlaşdırmaq istəyirəm. Çünki bilirəm ki, sizi maraqlandıran məsələlər çoxdur, suallar çoxdur və təklif edirəm ki, artıq müzakirələrə başlayaq.